İndi mən bir məsələyə toxunmaq istəyirəm ki, və o sözdən sonra Jirinovski bizi 3 dəfə təhqir eləyib. 3 dəfə. Birinci təhqir olub 16-cı ildə, mən yenə burada olmamışam. Mən çox vaxt xarici ölkələrdə olmuşam, işimlə əlaqədar. İkinci dəfə bu sözü deyib 18-ci ildə. Bu səfər mən xarici ölkədə işləmirdim, sadəcə olaraq xaricdə idim. Üçüncü səfər bu sözü işlədib, təxminən bir 20 gün bundan əvvəl. Və mən gözləyirəm ki, nəyə görə mənə dil uzadanların heç biri Jirinovskinin bizi təhqirinə belə cavab vermədilər. Nəyə görə? Bu çox maraqlı sualdır. Axı bizi çox pis təhqirlədi. Əvvəlkindən qat-qat artıq bizi pis təhqirlədi. Lap bizi aşağıladı. Və nəyə görə cavab vermədilər? Bilirsiniz nəyə görə? Bunlar durublar marıqda. Gözləyirlər ki, bir nəfər tapsın özün cəsarət sözü desin. Sonra bunlar buna öz sözlərini desinlər, din uzatsınlar, Moskviya xoş getməkdən ötürü. Çünki Rusiya bunların sonuncu istinadgahıdır. Əgər hindi bunlar Jirinovskiyə qarşı çıxsalar ki, sən düz demirsən, bizi təhqir eləmə, Moskvadan da bunlar əlləri üzülə bilər. Azərbaycandan bu adam əlləri üzülüb. Bunlar yeganə yer kimi baxırlar Rusiyaya. O da əgər gəlib çıxa bilsələr.